İtkin düşen gelinle bağlı ilə axtarışlarımız da məhz Sabunçu rayonunun ərazisində devam etdi. Sabunçu bazarından tutmuş bütün küçələri qarış-qarış gəzdik. Nəhayət ki, bizə zəng edən növbəti ünvana yollandıq. Burada bizi gözlədiklərini və rəfanı bizə təhvil verəcəklərini bildirdilər. Əvvəl getdiyimiz yollar ünvanı bir qədər geç tapmağımız bizi tərəddüd etməyə vadar etdi. Amma nəhayət ki, ünvanı tapıb bizə verilən vədin doğru olduğunun şahidinə çevrildik. Bəli, bu da rəfa. Amma görünür, bu 16 gün doğmalarından ayrı qalmaq rəfanın səhhətindən də yan ötməyib. O ağır sarsıntı yaşadığından göz yaşlarını saxlaya bilmədi. Maraqlı fakt. Öldü dalaşdım, çıxdım da. Kiminlə dalaşdın? Baldızım gəlinlə. Niyə görə? Nə bilim. Həyat yoldaşı ilə münasibəti necədir? Yaxşı idi. Bəndi üstündən elə bir bizim yorum qapımıza çıxdı. Adamlar baxır, görün mən onlarla nəsə yoldayam, nə bilim nəyəm. Deyir, atarı başı kəstirəcəm, nə bilim nə ayıracam. İndi isə diqqəti bu evə Rəfanın necə və kim tərəfindən gətirildiyi məqama çəkmək istəyirəm. Şey, bazarda iş axtarırdım. Onda bir əbiyə rast oldum. Mənim dedi ki, biz, mən düzəldərəm. Həm düyümdə kirə kimi qalasın. Dedim, yaxşı. Gəldim bura. Hə. Səni gətirdi bura. Hə. İndi burada vəziyyətin necədir bax bu 10 gündə? Normaldır, yaşlı, yaşlıyam da özüm üçün. Nə evimizə qayıtmaq istəmirəm, nə ərimə. Özüm özümü saxlayacağam.